Hər vaxtınız xeyr olsun əziz dinləyicilər. Bizim tarla məhsullarının sponsorluğu ilə Bunu Bilmək Vacibdir rubrikasını dinləyirsiniz. Bugünkü rubrikamız xalq şairi Cabir Novruza həsr olunur. Həyatımın tacı idi qara gözlü cavanlara. Cabir Mirzəbəy oğlu Novruz 1933-cü il mart ayının 12-sində Xızır rayonunun Upa kəndində anadan olub. Orta məktəbi bitirdikdən sonra Mirzə Ələkbər Sabir adına Bakı Pedagoji Texnikumunda təhsil alıb. 1952-ci ildə Azərbaycan Dövlət Universitetinin Jurnalistika Fakültəsinə daxil olan Cabir, bir il sonra Azərbaycan Yazıçılar İttifaqının tövsiyəsi ilə təhsilini davam etdirmək üçün Moskva şəhərinə, Maksim Qorki adına Ədəbiyyat İnstituna göndərilib. Ömrü çiçək qədər oldu, sevinc oldu, kədər oldu. Neçin gəldi, gedər oldu, kimdən küsdü cavanlığı. Cabir Novruzun poeziyası 20-ci əsr Azərbaycan ədəbiyyatının parlaq səhifələrindən birini təşkil edir. Onun əsərlərində milli irsimizin zəngin ənənələri, müasir ədəbi cərəyanlarının tələbləri ilə üzvü şəkildə birləşir. Ədəbiyyat aləminə gəldiyi ilk illərdən şair yüksək bəşəri mənəvi dəyərləri tərənnüm edən şeirləri ilə oxucuların dərin məhəbbətini qazanıb. Allah, sizdə nəyim qaldı, gəncliyim? Gəncliyimi bir də mənə qaytarın. Ağac altı, bulaq başı, dincliyim. O dincliyi yiyəsinə qaytarın. Cabir Novruzun lirik poeziya nümunələri və epik lövhəli əsərləri bədii səviyyəsi, mövzu rəngarəngliyi ilə seçilir. Şairin yüksək mənəviyyata səsləyən yaradıcılığı və vətəndaş ruhunun hakim olduğu poeziyası öz dilinin bədii gözəlliyi və rəvanlığı ilə səciyyələnir. Onun sözlərinə bəstələnən çoxsaylı mahnılar musiqisevərlər tərəfindən hər zaman böyük rəğbətlə qarşılanıb. Çox-çox adil dolanan dünyaya, cəhana, insana gələcəyə inansan tələbə, tələbə, tələbə. Cabir Novruzun yaradıcılığı vətənpərvərlik və mübarizlik ruhunun aşılanmasına mühüm xidmətlər göstərib. O, həyatının bütün mərhələlərində ölkəmizdə gedən ictimai-siyasi proseslərin fəal iştirakçısı olub. Xalqımızın həyatında baş verən taliyyə yüklü hadisələrə düzgün qiymət verilməsində əsil vətəndaşlıq mövqeyini nümayiş etdirib. Sızla yadəkəndə, rəyimin telləri, o mehriban, o əziz tələbəlik illəri, Qəlbi varlı tələbə, özü yoxsul tələbə, cibləri boş tələbə, qayğısı bol tələbə, çətində də, darda da, deyən, gülən tələbə. Görkəmli şair, həqiqi vətəndaş və səmimi insan Cabir Novruz 2002-ci il dekabrın 12-sində ömrünün 70-ci ilində vəfat edib. Ey adam, bir arzum var, buyur deyim. Sağlığında qiymət verin. Yaxşılara sağlığında yaxşı deyin. Sağlığında yaman deyin. Yamanlara